Ali təhsil ocağında Novruz bayramı münasibəti ilə təşkil olunan şənlikdə Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev, rəhbər heyət, əməkdaşlar, universitet nəzdində fəaliyyət göstərən tabe qurum nümayəndələri, müəllim və tələbələr iştirak ediblər. Bədii rəhbəri və rejissoru Azərbaycan Respublikasının əməkdar mədəniyyət işçisi, Teatr və Mədəniyyətşünaslıq kafedrasının müdiri Gülxarə Əhmədova olan Novruz şənliyi Naxçıvan Musiqi Kollecinin nağara ansamblının Azərbaycan ritmləri kompozisiyası ilə başlayıb. Naxçıvan Dövlət Universitetinin rektoru Elbrus İsayev açılış nitqində Novruzun xalqımızın qədim adət-ənənələrini özündə birləşdirən müqəddəs bir bayram olduğunu vurğulayıb. Bayramın ölkəmizdə dövlət səviyyəsində qeyd olunmasının ümummilli lider Heydər Əliyevin adı ilə bağlı olduğunu qeyd edib. Novruzun birlik, qardaşlıq bayramı olduğunu bildirən rektor diqqətə çatdırıb ki, Novruz 2009-cu il sentyabrın 30-da UNESCO tərəfindən qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Son illərdə ölkəmizdə bayramların yüksək əhval-ruhiyyə ilə qeyd olunması Azərbaycanın qazandığı şanlı qələbə, ərazi bütövlüyü və suverenliyimizin tam bərpası ilə bağlıdır deyən rektor bildirib ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyev tərəfindən 2025-ci ilin konstitusiya və suverenlik ili elan edilməsi milli həmrəyliyimizi daha da gücləndirərək dövlətimizin hüquqi bazasının möhkəmlənməsinə töhfə verəcək. Rektor eyni zamanda Naxçıvan Dövlət Universitetinin uğurlarından və qarşıya qoyulan hədəflərdən bəhs edərək kollektivi və tələbələri Novruz bayramı münasibəti ilə təbrik edib, onlara firavan həyat arzulayıb. Sonra Novruz tonqalı alovlandırılıb və hər kəs tonqal ətrafında dövrə vuraraq tənzərə yallısı ilə rəqs edib. Şənlik çoxsaylı rəngarəng və ənənəvi Novruz təqdimatları ilə diqqət çəkib. Belə ki, xam bəzəmə mərasimi və pedaqoji fakültənin milli güləş səhnəsi nümayiş edilib. Xalq çalğı alətləri kafedrasının gənclik instrumental ansamblının prezident mükafatçısı Samir İsmayılovun, eləcə də Naxçıvan Musiqi Kollecinin saz qrupunun ifaları alqışlarla qarşılanıb. Yaxasında iməsi var, şirin-şirin gülməsi var, gülməsi var. Kosa və Keçəl oyunu, Naxçıvan Musiqi Kollecinin rəqs qrupu və Tələbə Teatr Studiyasının Yallı və Rəqs ansamblının təqdimatları xoş ab-hava bəxş edib. Bundan əlavə, Texniki Kollecin Ənzəli oyunu və Tibb Kollecinin Ağbaba Yallısı xalq mədəniyyətinin gözəl nümunələrini əks etdirib. Şənlik çərçivəsində təşkil olunan Novruz sərgisi isə milli şirniyyatlar, toxuma nümunələri və Novruz ornamentlərini əks etdirən əsərlərlə bayramın mədəni zənginliyini özündə ehtiva edib. Bayramlar artıq bir neçə ildir ki, xalqımız tərəfindən böyük ürək açıqlığı ilə, böyük sevinclə qeyd olunur. Ona görə ki, xalqımız artıq niskilli deyil, xalqımız artıq qələbə qazanmış, böyük mübarizələrdən keçmiş və nəticədə öz hədəfinə, öz suverenliyinə qovuşmuş bir xalq kimi bu bayramı qeyd edir. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin. Bizim müzəffər Ali Baş Komandanımız var olsun ki, belə bir böyük, əzəmətli bir tarixi Azərbaycanın şanlı, zəfər tarixinə çevirdi və Azərbaycan tarixini həkk elədi. Və inanırıq ki, bu Novruzdakı arzular da, bu Novruzdakı ümidlər də Azərbaycan xalqını daha böyük nailiyyətlərə, qələbələrə aparacaq. Bizim Zəngəzur koridorumuzdan biz öz torpaqlarımızla, öz haqqımız olan ədalət naminə bu torpaqların Naxçıvanın Azərbaycanla quru sərhədlərinin bərpa olunmasının gələn Novruza da şahidi olacağımıza biz əminik, ümidliyik, arzularımızdır. Elə bu arzu ilə, bu ümidlə bütün xalqımızı bu Novruz bayramı ilə təbrik edirəm. Universitetimizin kollektivini təbrik edirəm. Çoxmilli kollektivimizə can sağlığı arzuluyorum. Dövlətçiliyimizin inkişafında, təhsilimizin inkişafında onlara müvəffəqiyyətlər, uğurlar arzuluyorum. Bayramların mübarək olsun. Fəxriyə Səyyadova, Musa Süleymanov, Akşin Məhərrəmov, Endu xəbər.